Tanrın sənə gün verdisə,
Bəxt yazmadı Məmməd, Məmməd əvəz oğlu. Əfsus ki, o durna yenə elədi getdi, yenə vaaz elədi getdi. Sağ olasın, var olasın. Bizim gözəl şair qəzəl xanımız Məmməd əvəz oğlu, eşq olsun. Məmməd müəllimə qəzəlidir. Üçün musiqi dərman kimidir Dilinə bimarım üçün musiqi dərman kimidir Onsuz aləmdə bu aləm mənə zindan kimidir Unudar dərd qəmi Eşitər musiqini Sanki dünya o zaman Bu gülüstan kimidir Bəxtəvər kimsədir o xalq ki var musiqisi Musiqi bilməyən ölkə Necə bir o Çaya bayaq naləsi bülbül kimi gülzarı tutub Tara kaman çaya bayaq naləsi bülbül kimi gülzarı tutub Gül fəraqında o da hali pərişan Hüseyn Cavid yazırdı ki Mana anlatma ki eşq aşiq-i sevda neymiş Bilirəm mən səni get Hər sözün əfsanəymiş Get gülüm, get gözəlim Başqa bir aşiq ara bul Duydum artıq sənin eşqindəki məna neymiş Bir vəfasın Mələk olsan belə uymam daha get Kim ki uymuş sana Könlüm kimi divanə Yetişir, get Məni qəhr eyləmə tərsa qızı get Anladıq şəfqət-i ayin-i məsiha Sağ ol azad Səni bir sadə dil Azada mələk sanmış idi Neyniyim ah Könül ruhuna biganəyim Səni təqdis edərək bir daha sevməm əsla Neymiş sanki bu iş, eşq, aşiq-i şeyda neymiş Neymiş sanki bu eşq, aşiq-i şeyda neymiş Dil yana aşiq olmuş bu gözəl musiqinin Əh,
Əhsən ol xaliqə ki, əhsən ol xaliqə ki, bir belə dünya yaradıb. Bir şərik olmadan aləmləri tənha yaradıb. Aşkar etmək üçün varlığını dünyaya, göstərib qüdrətini Adəm-i Həvva yaradıb. Dil verib, əql verib, eşq verib insana, surəti nəqş eləyib, nəqşidə məna yaradıb. Tapşırım mürdələr əhyasını ol İsa'ya, xəlqə min möcüzə göstərməyə Musa yaradıb. Keçdi, gün keçdi, cavan olmaram bir də mən.